Mingəçevir şəhərində təhsilin günbəgün inkişafı diqqətdən yayınmır. Xüsusən şəhərdə fəaliyyət göstərən texniki humanitar lisey öz uğuru ilə bir örnəkdir. Texnologiyanın inkişafından bağlı olaraq artıq bu sahə ilə bağlı yeniliklər də mövcuddur. O cümlədən də bizim məktəbin bu sahədə çox böyük nailiyyətləri oldu. Respublika səviyyəsində keçirilən yeni texnologiyayla bağlı olan tədbirlərdə iştirak etdilər və uğurlu nəticələr əldə etdilər. Və sevindirici haldır ki, region üzrə, yəni Mərkəzi Aran Təhsil İdarəsinin keçdiyi müəyyən bir proseslərin nəticəsi olaraq biz özümüzə müşahidə elədik ki, Mingəçevir Şəhər Texniki Humanitar Liseyin uğurları həm region üzrə, həm də respublika səviyyəsində seçilən nəticələrdən oldu. Bu münasibətlə mən həm öz müəllim yoldaşlarımı, həm şagirdləri ürəkdən təbrik edirəm. Onların gələcəkdə daha da inamlı uğurlara səsləyirəm və inanıram ki, uğurlarımız daha da bol olacaq. Rahim Məmmədov, Evgiz Abdurrahmanov, Dünya TV.